Neçə illərdir, hətta 300 il keçir. Mən də yaxınlaşdım, baxdım, gördüm ki, həqiqətən baş mağaranın divarına söykənili vəziyyətdə üzü qibləyə kimi dünyasını dəyişib. Bu yazı abidənin kim tərəfindən nə vaxt tikilməsidir? Bu neçənci ilə aid şəkildir? Şəkil özü 1878-ci ilə aiddir. Dorunun çəkdiyi, akademik Dorunun çəkdiyi fotoğrafı. 1878. Amma bu rəsmdir. Əlinə çəkilmişdir. 1636-37-ci ildə Alman səyyahı Adam Olyari çəkib. Çünki yuxarıdan hər şey tökülə bilər. Daş, qaya parçası. Bura ayaqqabı ilə çıxmaq olmaz. Giriş qadağandır. Bu kitaba dəsnamazsız toxunmaq qəti qadağandır. Üzdən iraq qonşularımız bu divarları bax bu günə salıblar. Yerli cəmaat belə şeylər gətirir. Bu da onların dini inanclar. Bu isə baxın elə burdan biləcəyik ki, bu ən son 1965-də restavrasiya olunub simvolik qəbirdir. Cəmi 3 taş qalıb. Ayətül kürsüdən bir parçadır. Yuxarıda bax görürsüz bax bu yarasadır. Görürsüz tərpənir. Əvvəllər yerli cəmaat bir niyyət eləyərdi. Və bu gün bizim burdan ətrafdan mən indi qorxuram. Oradan fırlanardı 3 dəfə ya 7 dəfə. İndi axı hər kəsin telefonu var, şəkil çəkdirib paylaşacaq. Bu da olmaz. Bax burdan çox hündürdü və ətrafı açıqdı. Amma burdan insanlar necə keçirdilər, çox maraqlıdır. Görək bu yuxarı yol bizi hara aparır, gəlin baxaq. Qobustan rayonu. Hal-hazırda Qobustan şəhəri olub. Amma yenə də Qobustan deyəndə insanın ağlına bizim tariximiz gəlir. Azərbaycanın, Azərbaycan xalqının, Azərbaycan millətinin tarixi gəlir. Gəlin biz də baxaq, görək bu Qobustan rayonunda, ümumiyyətlə Qobustan ərazisində çəkilməli haralar var. Haralar çəkə bilərik bizə və bizim tamaşaçımıza Qobustanda nələr maraqlı ola bilər. Bir yerdə izləyək, gəzək, görək. Salam əziz dostlar. Gəldik, nəhayət çatdıq Diri Baba türbəsinə. Məhəmməd adında bir şəxs olub. Həmin şəxs rəhmətə gedib 15-ci əsrdə. Bizi işləməyəcək, qorxmayın. 15-ci əsrdə həmin şəxs rəhmətə gedib. Necə rəhmətə gedib? Tanrıya səcdə eləyərkən rəhmətə gedib. Neçə il həmin şəxsin cəsədi çürüməyib. Ona görə də fikirləşiblər ki, həmin şəxs diridir. Buna görə Diri Baba türbəsi deyirlər bura. Bu gördüyünüz abidə düzdür, restorasiya olunub, amma özəyi qədimdəndir. 1402-ci ildə Şirvanşah hökmdarı İbrahim orada bir ziyarətgah tikdirib. O vaxtdan da bu vaxta qədər, həmin abidə günümüzə qədər gəlib çatıb. Çox maraqlıdır, bir yerə keçək, baxaq görək necədir, abu havası necədir, insana necə təsir bağışlayır. Gəlin. Əziz dostlar, bir daha salam. Gəldik Diri Baba ziyarətgahına. Buranın, ümumiyyətlə, bura dövlətin balansına keçdiyinə görə direktora təyin olunub. Xoş gəlmiş sizə, bala. Çox sağ olun. Universitetli Yusuf Məmmədov buranın müdiriyyətiyəm. Bəli, Dövlət Turizm Agentliyinin tabiliyində fəaliyyət göstərir. Qorumları İdarə Etmə Mərkəzinə tabidir Diri Baba türbəsi. Turistlərimizi qarşılayırıq. Çox gözəl. Müxtəlif ölkələrdən turistlər gəlirlər, onlara bələdçilərimiz məlumat verirlər və çox məmnun qalırlar, razı gedirlər. Yəni, belə bir tarixi abidə onlara da maraq yaradır. İlk öncə bir qısa məlumat verərdim. Yəni, bu yer həqiqətən olub, yoxsa sadəcə rəvayət? Yox, yox, bu mövzu da olub. Tarixi abidə olaraq, yəni 1402-ci il, 15-ci əsrə aiddir. Abidə özü 1402-ci ildə tikilib. Şirvanşahlar dövlətinin hökmdarı, Şirvanşah Şeyx İbrahimin əmri ilə tikilib. 15-ci əsrdə. 1402-ci ildə. Abidənin adı Diri Baba türbəsidir. Yerli zaman buranı ziyarətgah kimi ziyarət edirlər. Turistlərin də ziyarəti, yəni tarixi abidə kimi. Təbii ki, onlar da maraqlanırlar gələndə ziyarətgah kimi necədir, nədir, tarixi abidə kimi nə vaxt tikilib. Və Diri Baba türbəsi deyirlər. Diri Baba türbəsi. Bunun Diri Baba adlandırılması da bir rəvayətə söykənir. Deyilənə görə burada yaşayan şeyx
deməli dünyasını dəyişdikdən sonra uzun müddət bədəni sürməyib. Olduğu kimi qalıb səcdə vəziyyətində. Bəli. Bura tarixən çox səyyahlar gəlib. Məsələn 1636-cı ildə Alman səyyahı Adam Olyarı burada olub. O buranın qravurunu çəkib. 1647-ci ildə Osmanlı səyyahı Evliya Çələbi burada olub. Bəli. Səyahətnamə əsərində bura haqqında məlumat verirdik ki, demək biz yaxınlaşdıq, burada Səlahəddin adında bir şəxs var idi, onunla həm söhbət oldu. Sonra belə deyək də, o qocanın ağsaqqalı nə zaman ibadətini bitirəcəyini soruşdum ki, onunla da həm söhbət olub. Deyir, mən o şəxs dedi ki, həm o Səlahəddin şəxs, o artıq neçə illərdə hətta 300 il keçir bu vəziyyətdədir. Mən deyir, yaxınlaşdım, baxdım, gördüm ki, həqiqətən deməli, baş mağaranın divarına söykənili vəziyyətdə üzü qibləyə dünyasını dəyişib. Bəli, gedirmiş kimi dünyasını dəyişib. Və deyir, hücrədən xoş ətir gəlirdi, xoş rahiyyə gəlirdi. Bunlar hamısı bir tarixi faktlardır. Subutlardır. Subutlardır, bəli. Hətta aldı özü restorasiya olunanda, belə deyim, 1956-cı ildən sonra bu restorasiya olunur. Restorasiya olunanda həmin o tarixi fotoğraflar, məsələn, Adam Olyarının çəkdiyi fotoğraflar əsasında burada işlər gedir. Ümumiyyətlə, diri baba deyilən şəxsin kim olması ilə bağlı müxtəlif rəvayətlər, yanaşmalar var. Bir yanaşmaya görə Pir Məhəmməd olub adı. Pir Məhəmməd. Bəli. Pir Məhəmməd də Şirvanşahların azancısı olub. Yəni onun şərəfinə. Başqa bir yanaşmaya görə Teymurlən Burak hücum eləyəndən sonra Şirvana. Bilirsiniz o Şirvana toxunub, o Şirvanşahların bir siyasəti nəticəsində. O buradan qayıdandan sonra Şeyx İbrahim bir ehsan kimi tikdirib buranı. Bu yanaşma da var. Sonra başqa bir versiyaya görə Diri Baba deyilən şəxs Məhəmməd Peyğəmbərin əmsinə və Səhatən İbn Əmrolu. O da Qafqaz gələn ərəblərin başında gəlib. Buralarda yaşayıb, buralarda dəfn olunduğu deyil. Bəzilər deyil, Diri Baba deyilən şəxsdir. Bəzilər deyil ki, yox. Sonradan o dərvişlər bura məsələ həmin şəxsin, belə deyil, Məhəmməd Peyğəmbərin qohumu olan mütəbər şəxsin burada dünyasını dəyişdiyi, burada yaşadığına görə zamanında. Bura cəm olurlar, bir müqəddəs məkan kimi. Başqa bir yanaşmaya görə də Hüseyin Əli Şirvanı olub adı. Hüseyin Əli Şirvanı da həm sufi olub, şair olub, loğman olub. O da Seyyid İbrahim deyilən bir şeyxin tələbəsi olub, mürid olub. Yəni bu kimi yanaşmalar var. İndi hansının həqiqətə uyğun olduğunu bilmirik. Amma tam həqiqət odur ki, abidə Şirvanşahlar dönəminə aiddir, bir tarixi abidədir. Bura əlaqələndirilir sufizmin xəlvətlik qolu ilə. Yəni zamanında burada dərvişlər olub, mağaralar var məsələn. Bu mağaralarda onlar zikirlər, ibadətlər edirlərmiş, zibayət çəkilirlərmiş, öz təlimlərin alırlarmış, buradan yönəndirilərmiş digər bir şərq ölkələr. Amma bir versiyaya görə də burada onlar gizli olaraq öz təriqətlərini yayıblar. Təriqətlər o təriqətlər onsuz da zamanında, yəni bütün təriqətlər aşkar olmayıb ki, mənim mənə də gizlilik şəraitində olub. Amma o dönəmdə əgər hökmdarın xəbəri olubsa bundan, bu deməli gizli olmur. Dedik ki, Şirvanşah çıxdırır falan. Yəni o olur. Bəs niyə bunların adı belə xəlvət olub? Onlar xəlvətə çəkilirdilər. Mağaralara, xəlvəti bir yerə çəkilirdilər. İnzivaya çəkilirdilər. Başlayırdılar zikr etməyə, dua etməyə. Onların qidaları da yəni bizim kimi dünya malına önəm vermirdilər ki, onlar yəni dünya malından silkinmiş, uzaqlaşmış insanlar. Nə olsa da? Yox, xüsusi yeməklər, necə xüsusi? Bir miqdarda çörəyimi, düyümü, yəni bu şəkildə də süfrə açsınlar, üstünə nə gəldi düşsünlər, eləncəyinə olur. Bir eşitdiyimə görə bir rəvayətdə deyilərmiş ki, bu xəlvətlər təriqətinə mənsub olan insanlar bir ay müddətində oruç tuturlarmış. Bəli, bəli, onlar ümumiyyətlə tez-tez oruç tuturlarmış. Bizim bildiyimiz, yəni dinimizin, şəriətimizin buyurduğu normal qaydada bir ay, məsələn, Ramazan ayıdır. Sonra buna rəhma ayrı-ayrı vaxtlarda da belə deyək, Ramazan ayıdır. Normal vaxtlarda da oruç tuturlarmış. Bunlar da ki, mənəviyyəti yüksək olan insanlar olub, ömürlərdən sırf bu ruhaniyyətə, bu dünya görüşə həsr edən insanlar olublar. Xəlvətliyin ümumiyyətlə mahiyyəti ondan ibarətdir ki, onlar sufilər deyirdilər ki, Məhəmməd Peyğəmbər bir mağarasına çəkilib də bilirsiniz. Bilirəm. Orada vəhk gəlib. Deyirdilər ki, Peyğəmbər də mağaraya çəkilmişdir. Bunlar da onun inkası olaraq mağaralara çəkilirdilər. Burada məsələn mağara var, mağaralar var. Siz indi oraya baxanda görəcəksiniz ki, divarlarda şamdanlar var da, yəni şam qoyulmaq. O vaxtlar da yəni şam olmayıb, keçib ilə falan düzəldirlərmiş özünə. Hə, əlbəttə. Bəli, bəli.
Orada ibadətlərini edirlərmiş, zikirlərini edirlərmiş, intiva çəkirlərmiş. Nə maraqlı şəkillər var, göstərə bilərsiniz. Bax, mən sizə göstərim. Bu tarixi şəkillər. Bəli, bəli. Daha doğrusu bu onların fotosudur da internetdən çıxarılmış variantıdır. Bax, bu fikirlərin burada yazı var. Bax, bu yazı abidənin kim tərəfindən nə vaxt tikilməsidir. Bu yazı. Məlumat lövhəsinin üzərində də var. Bu yazı sonradan aparılıb Ermitaj Muzeyinə. Sökülüb aparılıb. Surəti aparılıb. Surəti. Bəli. Sonradan həmin surəti də çəkib yatırıb bura Məşəd xanım Nemət. Bu məlumat lövhəsində var. Bəli. Orada məlumat. Bu neçənci ilə aid şəkildir? Şəkil özü 1878-ci ilə aiddir. Dorunun çəkdiyi, akademik Dorunun çəkdiyi. 1878. Bəli. Bu da eyni şəkildir. Burada hətta göyərçinlərin uçması da düşüb belə. Bunlar təbii şəkillər oldu, düzdür? Təbii fotolardır. Fotolardır. Aha. Təbii fotolardır. Amma bu rəsmdir. Əlinə çəkilmişdir. 1636-37-ci ildə Alman səyyahı Adam Olyari çəkib. Adam Olyari. Bəli, o Şamaxı da olub 3 ay. Beş parmaqda da olub, burada da olub. Və buranın, belə deyək, o qravürün rəsmini çəkib. Restorasiya olunub. Amma yenə də öz bax, əsas görünüşünü saxlayıb. Günbəzə fikir verin, o vaxtın günbəzi sufilərin papağına oxşayır. Sufilərin. O çalıma deyirdilər də, bax, ona oxşayır. İndiki günbəz biraz məhcid günbəzi, bildiyimiz günbəz formasında, amma burada biraz fərqlidir. Kəsək yuxarı, müəllim, sizə də təşəkkür edirəm. Yaxşı məlumat verdiniz bizə. Çox sağ olun. Əziz dostlar, əziz izləyicilər, bura gəlsəniz, mütləq müəllimi də burada ziyarət edin. Çox sağ olun. Yəni, çox sağ olsun ki, müəllim yaxşı bizə məlumat verdi. Həm də müdiriyyət, rəhbərlik olaraq icazə verdi ki, biz çıxaq yuxarıda çəkiliş aparaq. Amma çayımızı için sonra çıxaq. Yaxşı. Dostlar, yuxarı qalxmaq üçün kaskalardan istifadə eləməliyik. Sarı kaskanı otaq başımıza qoyaq, çünki yuxarıdan hər şey tökülə bilər. Daş, qaya parçası, bir də belə bir sənət qoyublar, təşkil ediblər. Burada mütləq imza atmaq lazımdır. Əziz izləyicilər, kaskalarımızı taxdıq Şəhlə xanımla. Çıxaq yuxarı, görək yuxarıda maraqlı nə var. Şəhlə xanım da bizə kömək olacaq. Yuxarını çəkib bizə göstərməkdə. Gəlin. Qalxdıq yuxarı. Diri Baba türbəsi 1402-ci ildə inşa olunub. Abidənin içərisi belədir. Baxın bura birinci mərtəbədir. Bura ayaqqabı ilə çıxmaq olmaz. Bura namaz otağıdır. Allah namaz qılan, oruç tutan insanların duasını qəbul eləsin. Bura eyni üslubda tikilib Qız Qalası ilə. Ona görə də, əziz dostlar, əziz izləyicilər, pilləkənlər dar ensizdir, çox da hündürdür. Yəni, gəldik, çatdıq hücrəyə. Baxın, kümbəz. Kümbəz buradır. Bura restorasiya olunub, düzdür. Restorasiya olunca sadəcə pəncərələr verdik. Və siz orada görürsünüz. Adəm İmarın adı Ustad İbn Hacı. Orada. Yaxından çəkək. Ustad İbn Hacı. Ustad İbn Hacı. Bəli, Hacının oğlu. Hacının oğlu. Və burada siz 15 ildə öz adına haqq edirik. Aha. Bu qədim Azərbaycan incəsənət sayılır. Daş olma və həkəs var. Daş üzərində oymalar. Şirvan Abşinon binanın. Şirvan Abşinon. Bəs bura hara çıxır? Bu isə günbəzin giriş qadağandır. Niyə görə? Çünki təhlükəli hesablanır. Əvvəllər cəmaat, yedir cəmaat. Çıxacaq günbəzin ətrafında 3 dəfə, 7-2 dəfə qurulanadılar. Bu dini rituallar, dini inanclardır. Bəli, bu hal-hazırda çox təhlükəli. Ona görə icazə yoxdur. İcazə yoxdur. Bəs bura? Bura isə Diri Baba deyilən şəxsin hücrəsidir. Aha. Burada da müqəddəs Qurani Kərim kitabı var. Bu kitaba dəsnamazsız toxunmaq qəti qadağandır. Müharibə dövrü və
təbii fəlakətlər istisna olmaqla. Bura Diri Baba bu yerdə dualar eləyib, namaz qılırmış. Bu, bəs burada bu divarlarda nələr yazılıb belə? Onlar vandalizm. Vandalizm. Bu, yəqin ki, bunu mənfur düşmənlərimiz, üzdən İraq qonşularımız bu divarları bax, bugünə salıblar. Yerli cəmaat belə şeylər gətirir. Bu da onların dini inanclarıdır. Nədir bunun içində? Deyirsən, qəntdir. Qəntdir. Bir mərkəz idi, kömək məqsədinə. Yəni, varlı insanlar nəsə gətirərdilər, kasıblar onu götürmək üçün. Çünki kasınla varlı bir-birini görməməli idi. Ola bilər ki, utanardı. O pil vasitəsilə götürərdi, yardımlaşardılar bir-birləri ilə. Yəni, ta qədimdən belə olub məqsəd. Aha, ta qədimdən belə olub. Bəli. Bismillahirrahmanirrahim. Bismillah. Bu isə, baxın, elə buradan biləcəyik ki, bu ən son 1965-də restorasyonub simvolik qəbirdir. Bu bizim kəlmə şahidətimizdə kiril əlifbasıdır. Bismillahirrahmanirrahim. Bu isə kiril əlifbasıdır. Əşhədü ən la ilahə illəllah, əşhədü ənna Muhammədən Rəsulullah. Yəni, Məhəmməd, əssəlamu aleyhəm və rəhmətullah, Məhəmməd Peyğəmbər Allahın Rəsuludur yer üzərindəki. Cəmi üç daş qalıb. Cəmi üç daş qalıb. Ayət-ül kürsüdən bir parçadır. Fisəmə vətibəl ard. Bu qədim ərəb əlifbasıdır. Bu ornament isə qızılgül qönçəsin ornament sayılır. Bu naxış, bu həkk olunmuş, daş üzərində həkk olunmuş naxış Peyğəmbərin rəmzi hesab olunur. İlk qönçə qızılgül və ərəbcədən Allah yazısıdır. Ərəbcədən Allah yazısıdır. Bəli. Bu Şirvan Abşeron Memarlıq Məktəbi. Siz bu gül qönçələrini bütün memarlıq abidələrinin üzərində görə bilərsiniz. Şirvan Şahlar dövlətində hansı abidələr var? Ondan əvvəlki və sonrakılarda. Sonrakı. Bəs üçüncü daş? Üçüncü daş isə burada. Üçüncü daş isə, əziz dostlar, bu daşdır. Görünür. Məsələn, bu naxış, indi mən sizə abidənin içərisində göstərəcəm. Orada daha yaxşı görünür. Bu tərsidir. Qaf-qaf hərifləridir. Hərk etmişlər. Yenə qızıl gül qonç. Üzərində isə alov. Alov. Bəli, bizim Azərbaycanın onlar diyarı olduğunu göstərən bir nişanədir. Yuxarıda? Bəli. Yarasa da var. Harada var yarasa? İşıq burnun gözümüzə də var orada. Aha, yuxarıda bax, görürsünüz, bu yarasadır. Görürsünüz, tərpənir. Gördünüz mü? Hə, gördüm, gördüm. Bura gələndə, əziz dostlar, ehtiyatlı olun, çünki yuxarıda yarasa da var. Aha, burada demək istədiyim odur ki, bura Diri Babanın hücrəsidir, zikr elədiyi, dualar elədiyi yerdir. Yəni, mənfur qonşularımız, adını çəkmək istəmirəm, yəqin özünüz bildiniz kimləri deyirəm. Burada bütün qədimi daşları, hansı ki, üzərlərində qədimi yazılar olan daşları, buradan söküb aparıblar, dağıdıblar. Sadəcə 3 daş qalıb burada. Üstündə qədim yazı olan 1, 2, biri də baxırsınız, bax burada 3. Başqa heç bir burada üstündə qədim yazı olan daş qalmayıb. Dostlar, Diri Babanın hücrəsini çəkdik. Bura Diri Babanın hücrəsidir. Xanım bələdçidən xahiş elədik bizə yuxarı qalxmağa icazə versin. Gəlin yuxarını çəkək, görək yuxarı necədir və yuxarının mənzərəsi necə görünür. Gəlin. Giriş qadağandır, amma biz bələdçi xanımla xahiş elədik, icazə verdi bizə yuxarı çəkək. Niyə giriş qadağandır, niyə bura qoyunlar qalxmağa? Gəlin yuxarı qalxaq, xanım bələdçi bizə izah edəcək. Gündürdür, həddindən artıq ehtiyatlı olmaq lazımdır. Bizim operatorumuz Ülvi müəllim çətinliklə də olsa yuxarı qalxmağı bacardı. Baxın, mənzərə belədir. Belə bir mənzərəsi var. İndi xanım bələdçi zəhmət olmasa bizə izah eləsin ki, niyə yuxarı bura qalxmaq olmaz? Əvvələ yerli cəmaat bir niyyət eləyərdi. Bugün bizim buradan ətrafına mən indi qorxuram. Oradan fırlanardı 3 dəfə ya 7 dəfə bir ayın kimidir də. Amma dini ritual kimi belə deyək. Amma indi o təhlükəli yıxılma təhlükəsi var ona görə və indi axı hər kəsin telefonu var, şəkil çəkdirib paylaşacaq. Bu da olmaz niyə? Çünki biz burdan Diri Babanın yuxarısına şəkil çəkdirəndə bu düzgün deyil. Çünki onun məqamı bizdən yüksəkdir və aşağıda Quran kitabı var və qətl qadağandır olmaz. Hə, Quran kitabı aşağıda olmaz.
bizim müqəddəs Qurani Kərim kitabı aşağıda olmaz, həmsə bizim başımızdan üstün olmalıdır. Bu səbəbdən ora yazılıb ki, giriş qadağandır. Ona görə bura qalxmağa icazə vermirlər. Həm insan səhhəti, sağlamlığı üçün təhlükəlidir. Çünki yuxarı oradan düşüb hər bir kəs dünyasını dəyişə bilər. Zəhmət olmasa. Baxın. Buradan çox hündürdür və ətrafı açıqdır. Yəni buradan əvvəllər, qədim dövrlərdə insanlar buradan neçə kuruq vurur, neçə dairə vururdular? 3 olardı ya da 7. 3, 7 dairə vururdular. Bu da onların dini inancları olub belə. Nəsə niyyət edirdilər. Baxın, əziz dostlar, görürsünüz, bax, bu günbəzin üstündə mənfur qonşularımız, düşmənlərimiz, bax, görürsünüz, nələr yazıb. Bunlar nə isə cızıblar buradan, dağıdıblar. Yəni, belə şeylər eləmək olmaz. Bu kənarı da. Buradan ümumiyyətlə yuxarı getmək, buradan, yuxarıdan, buradan insanlar necə keçirdilər, çox maraqlıdır. Çox hündürdür, həddindən artıq. Amma yenə də bizim tamaşası, izləyicilər üçün maraqlı olsun deyə çəkib hücrəni də göstərdik, künbəzi də göstərdik. Dostlar, künbəzdən yuxarı pilləkənlər də, daş pilləkənlər var. Görək bu yuxarı yol bizi hara aparır, gəlin baxaq. Buradan çıxanda biraz ehtiyatlı olun. Çünki daşlar çox ensizdir və hündürdür. Burada dostlar, ən hündür yerdir. Yəni buradan Diri Baba türbəsi də görünür. Baxın, Diri Baba türbəsi də görünür buradan. Bir də qədimi qəbirsanlıq var. 500 il, 600 il, 700 il, hətta daha çox yaşı olan qədimi qəbirsanlıq var. İndi buranı çəkəndən sonra keçəcəyik biz ora. Aha, Türk bayrağı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan, Türkiyə, başda İmam Hüseyn olmaqla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əziz dostlar, bu yol bizi qədim mağaralara aparır.